Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakıda mağaza məhsulların yararlılıq müddətini saxtalaşdırırmış. Aktaldan Milli Aza bildirilib ki, tədbirlər çərçivəsində Bakı şəhərinin Nərimanov rayonun Əğorüzəliyev küçəsi EV70-72M blok 7 ünvanında fəaliyyət göstərən Unit Food Ltd. Əmniyyə məxsus ticarət obyektində. Eləcə də ticarət obyektinin anbarında agentlik əməkdaşları tərəfindən keçirilmiş yoxlama zamanı idxalçı müəssisənin qida məhsulları üzərində bəyan edilən yararlılıq müddətini saxtalaşdırdığı müəyyən edilib. Belə ki, yararlılıq müddəti bitmiş məhsulların üzərindəki tariflər silinərək, bəzi qablaşdırmalarda isə həmin hissənin kəsilib götürülərək üzərinə yeni istehsal tarifi və yararlılıq müddəti qeyd olunan stikerlərin yapışdırıldığı və ya xüsusi avadanlıqla yeni tarif qeyd olunaraq satışa təqdim edildiyi məlum olub. Aşkar saxtalaşdırma əlamətləri olan məhsul partiyalarının satışının qarşısı alınıb və dövriyyədən çıxarılaraq müsadirə edilib. Aşkar edilmiş qanun pozuntuları ilə bağlı qanunvericiliyə uyğun olaraq tədbirlər görüləcək və hazırda fakt üzrə yoxlama prosesi davam etdirilir.